Azərbaycanda müəllim və həkimlərin təqaüdə göndərilməsi üçün tətbiq olunan yaş həddinin artırılması təklif edilir. Xəbər verilir ki, bu barədə Milli Məclisin Səhiyyə Komitəsinin sədri Əhliman Əmiraslanov bildirib. Həkim və müəllimlərin təqaüdə göndərilməsi üçün qoyulan yaş həddinin artırılmasını təklif edirik. Eyni zamanda rayonlarda xeyli vakant yerlərin olması nəzərə alaraq, həkim və müəllimlərin təqaüd yaş həddi sistemə olaraq 70 yaşa qədər artırılması məqsədə uyğun olardı. Nəişiv lev kabinetindən bu məsələnin nəzərə alınmasını xahiş edirəm, deyə komitə sədri vurğulayıb.